Türkiyəli aktyor Hakan Bahadır 74 yaşında vəfat edib. Malkoçoğlu, Ölün fədailəri, Qızım sana emanət və Murat ilə Nazlı filmlərində rol alan aktyor uzun müddətdir böyrək çatışmazlığından əziyyət çəkmiş. Xəstəxanada müalicə alan Bahadır ötən gün ölüb. Bu gün isə torpağa tapşırılıb. Aktyorluqla yanaşı judo, rəssamlıqla məşğul olan Hakan ağır günlər yaşayıb. O, həyatının son günlərini çəkdiği rəsimlərini sataraq dolanırmış.